Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Təcili. Dünyanın gözü Türkiyədə bu il bütün gedişat dəyişə bilər. 2022-ci ildə dünya müharibə, qida problemi və bir çox siyasi böhranın şahidi olub. Musavat.com xəbər verir ki, Foreign Policy jurnalı 2023-cü ildə yaxından izlənməsi lazım olan hadisələrdən yazıb. Jurnal öz siyahısına Türkiyəni də daxil edib. 2023-cü ildə gözləniləcək seçkilər başlıqlı xəbərdə Türkiyədəki seçkilərə də geniş yer verilib. Seçkilərin əhəmiyyətini vurğulayan qəzet Erdoğan'ın diqqət çəkən təhlilinə də yer verib. Sözü gedən məqalədə bu ifadələr yer alıb. Erdoğan 2002-ci il seçkilərində qalib gəldi. 2003-cü ildə baş nazir oldu və o vaxtdan bəri Ankaranın ən önəmli adamıdır. Müxalifətin namizədinin hələ də dəqiqləşdirilmədiyini vurğulayan təhlildə qeyd olunub ki, İndidən 6 ay sonra keçiriləcək seçki ilə bağlı geniş miqyaslı proqnozlar vermək üçün hələ tezdir. Erdoğanın prezidentliyə rəqibinin kim olacağını hələ bilmirik. Politico və Breitbart News da Türkiyədəki seçkiləri dünyanı dəyişə biləcək 5 hadisə siyasında göstərib. İyun ayında keçirilməsi planlaşdırılan seçkidə ən çox ehtimal edilən ssenarinin Erdoğanın asan qələbə qazanması olduğu bildirilir. Breitbart News həmçinin müxalifətin hələ öz namizədini müəyyənləşdirmədiyini vurğulayıb. France 24 də Türkiyədə 2023-cü il seçkilərini yeni ilin ən böyük hadisələrindən biri kimi göstərib. Xankəndi ilə bağlı şok xəbərdarlıq. Başıpozluq dəstə 2025-ci ilə qədər. Mənim Xankəndi ilə bağlı hər hansı narahatlığım yoxdur. Xankəndi mütləq mənada Azərbaycanın yurisdiksiyasına qayıtmalıdır və qayıdacaq. Burada sadəcə vaxt söhbəti var. Bu sözləri Musavat.com-a hərbi ekspert Polkovnik Üzeyir Cəfərov deyib. İstərdim ki, bu məsələ çox uzanmasın və tez bir zamanda biz Xankəndi üzərində öz suverenliyimizi bərpa edək. Bunun üçün çox böyük güc və yaxud vaxt lazım deyil. Burada əsas amil ermənilərdən də çox Rusiya faktorudur. Rusiya bu məsələnin həllini istəmir. Necə ki, 2022-ci ildə imkan vermədilər sülh müqaviləsi imzalansın, sərhədlərin delimitasiya və demarkasiyası həyata keçirilsin. İmitasiya etdilər və bu məsələ öz həllini tapmadı. Məni narahat edən odur ki, Rusiya sülh məramlılarının yerləşdiyi ərazidə separatçılara, o cümlədən Ermənistanın planlarını reallaşdırmaq üçün silah-sursat, minalar daşınır. Bunlar sabah Azərbaycan ordusuna, Azərbaycan insanına qarşı işlədilməsi üçün ora daşınır. Azərbaycan bu məsələni dəfələrlə ən yüksək səviyyədə səsləndirsə də, nə Rusiya, nə də Ermənistan tərəfindən hər hansı bir açıqlama gətirilib. Gün ərzində Rusiya sülh məramlılarının avtomobilləri Xankəndi-Laçın yolundan çox rahat şəkildə hərəkət edirlər. Kim zəmanət verə bilər ki, sülh məramlı adı altında olan başıpozluq dəstə General Valkovun göstərişi ilə ora silah-sursat, ərzaq, yanacaq daşımır. Əgər bütün yollar bağlıdırsa, separatçılar 22 gündür hansı yanacaqla orada öz günlərini yola verirlər? Yaxud ərzaq məsələsini necə həll edirlər? Aydın məsələdir ki, sülh məramlılar bu işdə fəallıq göstərirlər. 2025-ci ilə qədər onlar orada çox yaramazlıqlar edə bilərlər. Biz məsələnin uzanmaması üçün lazımi addımları atmalıyıq, lazım olan qərarları verməliyik. Nə qədər üstümüzə gəlsələr də, biz milli maraqlarımızı əsas tutaraq bu məsələni həll etməliyik, ekspert qeyd edib. 2023-cü il üçün siyasi proqnozlar. Zəngəzur dəhlizi, 3-cü dünya müharibəsi. 2022-ci il bir sıra siyasi proseslərlə yadda qalıb. Artıq regionda və beynəlxalq müstəvidə yeni geosiyasi reallıqlar yaranır. Bəs 2023-cü ildə hansı önəmli siyasi hadisələr ola bilər? Bununla bağlı sıra azı açıqlama verən siyasi şərhçi Kənan Novruzov deyib ki, bu il Zəngəzur dəhlizinin açılacağını proqnozlaşdırmaq olar. Zəngəzur dəhlizinin açılmasına ən böyük əngəl yaradan dövlət İrandır. Amma İranda daxili vəziyyət stabil deyil. Bu isə istər-istəməz Molla rejiminin xarici siyasətinə də təsir edir. Rəsmi Tehran artıq əvvəlki hegemonluğunu davam etdirə bilməz. Digər tərəfdən dəhlizin açılması Qərbin də marağındadır. ABŞ və müttəfiqləri İrandakı qeyri-sabitlikdən istifadə edərək bu dövlətə təzyiqləri artıra bilərlər. Digər siyasi hadisələrdən biri Türkiyə yanvar-fevral aylarında Suriya və İraqın şimalında quru əməliyyatlarına başlaya bilər. Türkiyə silahlı qüvvələri həmin ərazilərdə hava əməliyyatlarına başladığı ilk gündən etibarən belə bir ehtimal var. Doğrudur, quru əməliyyatlarının başlamasını nə Rusiya istəyir, nə də Suriya. Deməli, onlar Ankaranın təhlükəsizliyi ilə bağlı qayğılarını nəzərə almalı, terrorçuları Suriya və İraqdan çıxarmalıdırlar. Bunu isə Qərb istəmir. Çünki ABŞ və müttəfiqləri terrorçulardan Türkiyəyə təzyiq mexanizmi kimi istifadə edirlər. Bu mənada terrorçuların dinc yolla Suriya və İraqdan çıxarılması ağlabatan deyil.
Onu da nəzərə almaq lazımdır ki, ehtimal edilən quru əməliyyatları prezident seçkiləri ərəfəsində hakim AK Partiya iqtidarının xeyrinə ola bilər. Müsahibimiz qeyd edib ki, Şərqi Avropada NATO-nun Ukraynaya dəstəyi artacaq. Alyans Rusiyanın daha da zəiflədilməsi üçün Ukraynaya yeni texnikalar verəcək. Döyüşlər Rusiya ərazisinə keçəcək. Rəsmi Kiyev və NATO artıq bunun anonsunu veriblər. Nəzərə almaq lazımdır ki, döyüşlər Rusiya ərazisinə keçərsə, Ukrayna bu addımına haqq qazandıra biləcək. Bildiriləcək ki, təhdid nöqtələri susdurulub. İkincisi isə Rusiya sentyabr ayında işğal altındakı bəzi vilayətlərində, o cümlədən Donetsk və Luqanskda saxta referendum keçirmiş, həmin əraziləri özünə ilhaq etmişdi. Həmin ərazilərdə döyüşlər davam edir. Bu isə o deməkdir ki, döyüşlər Sankt-Peterburq, Moskva və digər şəhərlərə keçərsə, Kreml bir söz deyə bilməz. Əks halda Donetsk və Luqanskın Rusiyaya məxsus olmadığını etiraf etmiş olar. Bu il savaşın miqyası daha da genişlənən iştirakçıların sayı arta bilər. Nəticədə 3-cü dünya müharibəsinin elan olunması mümkündür. Ekspertin fikrincə, bu il İsraillə İran arasında münasibətlərin daha da gərginləşəcəyi, hətta müharibə səviyyəsinə çatacağı gözlənilir. 2023-cü ildə həmçinin İrandakı aksiyaların rejimi daha da genişlənə, rejim əleyhinə təhdidlər arta bilər. Nəzərə almaq lazımdır ki, Qərb bu məsələdə xüsusilə maraqlıdır. ABŞ və müttəfiqləri İranda məqsədlərinə nail olmadan mövcud rejimdən əl çəkməzlər. ABŞ və Çin arasında ziddiyyətlər arta bilər. Rusiya və İrandan sonra ABŞ-ın Çini də sıxışdırmağa cəhd etməsi istisna deyil. Son olaraq çox güman, Türkiyədə keçirilən prezident seçkilərində hakim AK Parti yenə də qalib gələcək. Çünki o qədər də ciddi rəqib yoxdur. Üstəgəl, Erdoğanın verdiyi müjdələr və xarici siyasət xətti mövcud iqtidarın şanslarını daha da artırır. Politoloq, Bakı Vardanyanın həbs edilməsi məsələsini qaldıracaq. Son dövrlərdə baş verən hadisələr bizə onu söyləməyə əsas verir ki, proseslərdə Ruben Vardanyan separatçıların əsas qüvvəsi kimi iştirak etməyə çalışır və bu, əlbəttə ki, gələcəkdə yaxşı olmayan tendensiyaların üzə çıxmacağını göstərir. İstənilən halda Rusiya özü yetişdirdiyi müəyyən adamları vətəndaşlıqdan çıxarıb müxtəlif ölkələrdəki separatçılıq ocaqlarına göndərə bilər. Ona görə də Vardanyan məsələsi Bakı tərəfindən xüsusi diqqətdə saxlanılır. Bu fikirləri bizim mediaya Ruben Vardanyanın Rusiya vətəndaşlığından çıxması ilə bağlı məsələni şərh edərkən politoloq Tural İsmayılov söyləyib. O bildirib ki, Vardanyanın Rusiya vətəndaşlığından çıxarılması bu ölkənin daxili prosesidir. Amma burada bizi narahat edən odur ki, Rusiya tərəfindən vətəndaşlıqdan çıxarılmış Ruben Vardanyan Xankəndi şəhərində peyda olub. Bu tip hadisələrin adiləşməsi Azərbaycan-Türkiyə münasibətlərinin inkişaf etməsi kontekstində Rusiyanın narahat edən məqamları üzə çıxarır. Rusiya Türk dünyasının birləşməsi perspektivindən narahatdır. Eyni zamanda Qarabağ ermənilərinin Azərbaycan cəmiyyətinə inteqrasiya etməsinin qarşısını almağa çalışır və bu yüzdən məhz Ruben Vardanyan kartı dövriyyəyə buraxılıb. Ekspert hesab edir ki, istənilən halda Vardanyanın Xankəndini tərk etməməsi və onun oradan Azərbaycan əleyhinə təxribatçı açıqlamalar verməsi ölkəmizin ərazi bütövlüyünə növbəti dəfə təhdid edilməsi deməkdir. Ona görə də Azərbaycanın Vardanyanı beynəlxalq xətlər üzrə axtarışa vermək hüququ var və gecdəz onun həbsi ilə bağlı bu addımı atacaq.